Bu, 2 yaşlı Qrey idi. Husky cinsinə aid olan bu it qaçmağı, oynamağı çox sevir. Sahibi Fərhad Zülalov deyir ki, Qrey gündə ən azı 2 saat açıq havada gəzməlidir. Aktiv itlərdən biridir demək olar ki. Bu, yəni hər gün ən azı bir saat ərzində qaçıb eləməsə, yəni bütün aktivliyini buraxması çölə, bu ev uzadı dağıdır. Uşaqlıqda artıq dağıdıb, boyları plinçusları yiyib. Buraya Qreydən başqa itlər də gəlir. Heyvan sahibləri deyir ki, şəhər mərkəzində salınan parkların əksəriyyətinə itlərin gəzdirilməsi qadağandır nişanı vurulub. İtləri sərbəst gəzdirmək üçün xüsusi yerlər olmadığından, öz sadiq dostlarını yalnız günün müəyyən saatlarında və adam az olan yerlərdə gəzdirə bilirlər. Bu da onlara müəyyən çətinliklər yaradır. Gündə 2 dəfə gəzdiririk, evdə qalır, bina evində qalır. Yəni, həyət evi deyil bizdə. Gəzdirməyə təbii ki, çünki fərri yerimiz yoxdur. Məcbur oluruq, Baksovetdə qalıram, İçəri şəhər tərəfi, Axundoban yanına. Məcburuq ki, gündə bura gələk maşınla. İndi mən maşınla gələrəm, bəziləri burada yaxında qalır. Xüsusi yerlər təbii ki, olsun. Elə mən bunu götürəndə icra hakimiyyətə məktub yazmışdım. Yazdılar ki, bizdə xüsusi itləri gəzdirmək üçün yerimiz yoxdur, ancaq adi parklarda gəzdirə bilərsiniz. İnsanlar çox olduğu yerdə gərək ağızlıq olsun və ipi bağlı olsun. İnsanlar az olduğu yerdə ağızlıq taxmamaq olar. Xüsusi yerdə olsa çox yaxşı olar, amma xüsusi yer gərək elə olsun ki, ora elə belə heç kim uşaqla, kaliska ilə zadına gəlməsin. Bilsinlər ki, ora itlər üçün yerdir. Sırf gəlib itləri gəzdirsin, amma bağlı yer olmalıdır, hasar olmalıdır. Çünki itdir, pişi gördü, nə bilim, it gördü, çıxıb qaça bilməz. Top zat görəndə qaçır, yola çıxa bilirdi, burada özünüz görürsünüz, nə boyunca magistral. Bizdə belədir, indi bir dənə park açsalar Bakıda, indi heç bir park yoxdur. Bir dənəsini açsalar, Bakın bütün itləri tökülür, orada it gəzdirmək olmayacaq. Gərək hər bir rayonda nə mənim, məsələn, Yasaman, Sabah rayonunda, Nəsmi rayonunda, hər bir rayonda ən azı bir dənə belə bir yer olmalıdır. Yaxşı olardı ki, park olsun itlər üçün ayrıca, amma ki, nəzarət orada ciddi olmalıdır, bu mənim fikrimdir. Məsəl üçün, it sahibi olanlar bilirlər ki, dişi itlərlə, ərkək itlər hər vaxt bir yan-yana gəlməməlidir. Onların, məsəl üçün, öz bir vaxtları var ki, onlar ayrı olmalılar. Parkın olmağı yaxşıdır, amma hər bir şəraiti ilə. Son zamanlar Bakıda ev heyvanları, xüsusilə də it saxlayan vətəndaşların sayı artıb. İnsanların əksəriyyəti kimsəsiz heyvanlara sahib çıxmağa çalışırlar. Amma it sahibləri deyir ki, itləri ağızlıqda belə gəzdirmələrinə baxmayaraq, şəhər sakinlərinin itlərə qarşı münasibətləri bir mənalı deyil. Çətinliklərini bilən insanlar çoxsu qorxur. Adi it keçir sakit yanına başlayır qışqırmağa, yolun öbür tərəfində gedir, deyir iti saxla. İti saxlayırsan, haradasa bir 1 metrlə, 50 santimli ipdə saxlayırsan, ağzı da bağlıdır, göz yolun öbür tərəfində gedir, qışqırır. Yəni, çox adam qorxur, kimsə, belə deyək, iyrənir, bilmirəm nəyə görə, itdir də, nə bilim, hərə bir cürə. Xüsusən, ən belə çox bizdə, tutaq ki, belə deyək, Rusiyadan, Ukraynadan, xristiyanlar, ruslar gələndə, onlar normal qarşılanırlar. Onlarda itləri çox saxlayırlar ona görə. Amma bizimkilər çoxsu görürsən, qorxur. Ümidvarıq ki, bununla bağlı əlaqədar qurumlar heyvansevərlərin istəyini nəzərə alıb, onların gəzintisi üçün xüsusi ərazilər ayıracaqlar. Belə olduğu təqdirdə insanlar heyvanlara sahib çıxmağa tərəddüd etməz. Çünki bu məsələ heyvan sahibi olmaq üçün əsas və vacib məqamdır. Xanım Nağıyıva, Vüsal Vidədioğlu, Əfqan Poladlı, Azərtac.